məsələsi hər davam edir. Biz isə digər mövzuya toxunacağıq. Medianın İnkişafı Agentliyi Media Könüllüləri proqramına başlayıb və studiyamızın qonaqları var. Studiyamızın qonaqları Medianın İnkişafı Agentliyinin şöbə müdiri Səidə Şəfiyeva və könüllülərimiz Orxan Qayıbov, Züleyxa Ağmalıyeva və Zəminə Hüseynova. Hər birinizi xoş gördük. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Elə media könüllülərindən danışmaq istəyirəm Səidə xanım ilk öncə sizlə. Media könüllüləri proqramı ümumiyyətlə nələrə əhatə eləyir, könüllülərimizi nələr gözləyir, ümumiyyətlə bu ideya necə ağlınıza gəldi? Təşəkkür edirəm sualınız üçün, tamaşaçılarımızı da salamlayıram. Könüllü fəaliyyət haqqında Azərbaycan Respublikasının qanunu və Azərbaycan Respublikası Prezidentinin 2017-ci il 15 sentyabr tarixli sərəncamına əsasən 2017 və 2021-ci illəri əhatə edən Azərbaycan Gəncliyi Dövlət Proqramına əsasən Azərbaycan Respublikasının Media İnkişafı Agentliyi Medianın İnkişafı istiqamətində həyata keçirdiyi layihələr çərçivəsində Media Könüllüləri Proqramına start verdi 15 sentyabr tarixdən etibarən. Deyə bilərik ki, ölkəmizdə ümumiyyətlə könüllü proqramlarının məhz ölkəmizdə daha geniş tədbiq olunması istiqamətində Azərbaycan Respublikası Prezidentinin çoxsaylı göstərişləri olub və bilirsiniz ki, ötən ildə ölkə başçısının sərəncamına əsasən könüllülər ili elan olunmuşdu və məhz ölkəmizdə könüllü fəaliyyətinin, könüllü hərəkatının inkişafına təkan vermək məqsədi ilə eyni zamanda gənclərimizin potensialının daha geniş istifadə etmək, onlara peşə vərdişlərinin aşılanması, praktiki biliklərinin artırılması, daha sonra gənclərin biliyindən məhz media sahəsində və mən deyərdim ki, nəinki media sahəsində, ümumiyyətlə cəmiyyətin müxtəlif sahələrində daha geniş şəraitin yaradılması, onların yaracı və innovativ potensialının üzə çıxarılması məqsədi ilə media könüllü proqramına başladı. İki gündür ki, artıq start vermişik. Deyə bilərik ki, bu mediada ilk könüllərdir. Və beləliklə də Medianın İnkişafı Agentliyi jurnalistikada könüllü fəaliyyətinin əsasını qoyur. Və kim bilir, bəlkə də məhz bu gənclərimiz illər sonra məhz peşəkar jurnalist kimi fəaliyyət göstərəcəklər. Bizim hamımızın yerini tutacaqlar belə deyək. Çox belə deyək, iddialı namizədlərdir. Ümumiyyətlə, media könüllüləri proqramı 2 ay müddətində davam edəcək və deyə bilərəm ki, bu 2 aylıq müddət ərzində də çox zəngin, maraqlı bir proqram hazırlamışıq. Proqramımız nədən ibarətdir? Könüllülərimiz üçün həm Media İnkişafı Agentliyində, həm də müxtəlif media subyektlərində təcrübə proqramlarının təşkil olunması, eyni zamanda təlimlərin, seminarların keçirilməsi nəzərdə tutulur. Elə yeri gəlmişkən, Səidə xanım, biz bildiyimiz qədər artıq könüllülərimiz seminarlarda iştirak ediblər. Yəni, ötən gün bir seminar keçirilib. Elə sözü vermək istərdim könüllülərimizə. Sizdən başlayaq, özünüzü təqdim edin və... Mən Zəminə Hüseynova, Bakı Dövlət Üniversitetinin Jurnalistika Fakültəsinin 3-cü kurs tələbəsiyəm. Bəli, dünən teleaparıcı Nərgiz xanım Cəllova ilə görüşümüz olmuşdur. Və Nərgiz xanım bizə jurnalistika əsaslarını, nitq və efir mədəniyyətini, daha sonra beynəlxalq təcrübəsini və öz şəxsi təcrübəsindən bəhs eləmişdir. Təlim sual-cavab əsasında qurulmuşdur. Biz bizi maraqlandıran suallarımızı Nərgiz xanıma verdik və o da cavablandırdı. Məsəl üçün, suallarınız nədən ibarətdir? Nə soruşmusunuz? Daha çox bizdə... Əgər sir deyilsə, təbii ki. Bəlkə bizdə faydalanacaq. Daha çox deyilik, yəni danışıq, nitqimizdə olan qüsurlardan danışdıq. Yəni, bunları necə aradan qaldırmaq olar, bunları başa saldı. Siz də iştirak etmişsiniz həmin təlimdə? Əvvəla, hər kəsə salam. Bəli, mən də iştirak eləmişdim. Çox gözəl təlim idi və düşünürəm ki, əgər biz, yəni ikinci təlimimiz oldu dünən və əgər ikinci təlimimiz belə başladısa, qabaqda bizi nələr gözləyir, çox maraqlıdır. Yəni, bundan öncə artıq bir təlimimiz də olur. Tanışlıq təlimi olmuşdu, bəli. Nərgiz xanımla. Xeyr, Nərgiz xanım yox, agentlikdən. Mənim bir sualım var. Media könüllülərini seçmişsiniz. Nə üçün bunu seçmişsiniz? Elə deyək ki, mən hal-hazırda ikinci kursdayam və əsaslar olsun ki, birinci kursu Bakı Dövlət Üniversitetinin Jurnalistika Fakültəsinin ikinci kursundayam. Birinci kursumuz əsaslar olsun ki, pandemiya dövrünə düşdü və biz arzuladığımız o jurnalistika mühitindən uzaq qaldıq, peşəkar mühitdən və bu agentlikdə biz bu mühitə qatıldıq və bizə çox xoşdur ki, belə imkanlar bizə verilir. Siz, zəhmət olmasa, bir dənə özünüzü təqdim edərdiniz və... Ağmalıyeva Züleyxa, Bakı Dövlət Üniversitetinin Jurnalistika Fakültəsinin 3-cü kurs tələbəsiyəm. Təəssüratlarınızı bölü üçün təlim keçirildi. Hansı təəssüratlarla ayrıldınız o təlim? Çox gözəl təəssüratlarımız oldu. Nərgiz xanım bizə televiziyanın əsaslarını başa saldı. Dilimizdə olan qüsurları necə aradan qaldırmağın üsullarını izah elədi. Və biz bu
qüsurların üzərində işləyərək özümüzü daha da bir peşəkar jurnalist kimi inkişaf etdirəcəyik. Mənim isə Səidə xanıma sualım var. Bax, könüllüləri seçəndə hansı tələblər siz tərəfdən müəyyən olunur? Ümumiyyətlə, necə seçirsiniz? Bəli, Rəvan bəy, sualınıza görə təşəkkür edirəm. Mən xüsusilə könüllərimizi vurğulamaq istəyərdim ki, həm Züleyxa, Orxan, Zəminə də və digər bizim o seçilən 22 könüllümüz çox istedadlı gənclərdilər. Hər biri çox yaradıcı, müxtəlif sahələrdə yaradıcı şəxslərdir ki, birinin məsələn kompüter bilikləri daha yaxşıdır, biri dilləri daha yaxşı bilir, biri ümumiyyətlə belə deyək, çox təşəbbüskardır, çox maraqlı ideyalarla çıxış edir. Yəni həqiqətən sevindiricidir ki, belə gənclərimiz var və onlar məsələn, media könüllü proqramını seçiblər. Biz qeydiyyat elan etdikdə bir çox müraciətlər oldu, CV-lərə baxıldı, daha sonra isə o seçilmiş gənclər arasından da müsahibələr keçirdik və 22 nəfəri seçdik. Təbii ki, burada 18-29 yaş arası gənclər müraciət etmişdi. Əsas tələbləri isə bu, mən deyərdim ki, təşkilatçılıq, intizamlıq, komandada işləmək bacarığıdır, kompüter biliklərinin olması, dil biliklərinin olması və mən xüsusilə qeyd etmək istəyərdim ki, yəni ki, bu ən əsası onlarda təşəbbüskarlığın olması idi ki, onlar həm ideyalar verirdilər, artıq gələndə belə deyək, müsahibələrə media sahəsindən hiss olunurdu ki, maraqlanıblar, tanışdılar və öz layihələri var. Elə Media İnkişaf Agentliyinin də əsas məqsədlərindən də biri medianın inkişafı istiqamətində məhz gənclərin təşəbbüslərinin dəstəklənməsidir və onların layihələrinin dəstəklənməsi məsələsidir. Ona görə düşünürəm ki, bu gənclərlə birgə iki belə deyək, ay ərzində çox maraqlı proqram olacaq ki, onlar da bundan yararlanacaq və inanıram ki, gənclərimiz sonraki həyatında, uğurlarında, ümumiyyətlə gələcək kariyeralarında, püxtələşmələrində, peşkar olmaqlarında könüllü fəaliyyətinin və xüsusilə də media könüllüləri proqramının xüsusi rolu olacaq. Ümumiyyətlə, gələcəkdə bu proqramı, bu layihəni davam etdirmək fikriniz varmı? Sözsüz ki, bu davamlı olacaq və mən xüsusilə qeyd etmək istəyirəm ki, Nərmin xanım, biz media könüllü proqramına sentyabrın 15-dən etibarən başladıq, amma bundan öncə də biz artıq bu istiqamətdə işlərə başlamışdıq. Çünki xatırlayırsınızsa, 22 iyul Milli Mətbuat günündə də bizim tədbirimizdə gənclərimizin iştirakı olmuşdu. Bəlkə də elə onlar arasında da həmin tədbirdə iştirak edən könüllərimiz də var. Biz onlardan belə deyək, öz töhfələrini vermişlər həmin tədbirdə iştirak etməklə. Daha sonra isə biz bu proqrama başladıq və davamlı olacaq. Onu da qeyd edim ki, könüllülər Medianın İnkişaf Agentliyinin həyata keçirdiyi layihələrdə də iştirak edəcəklər. Və sonda uğurla başa vurmuş proqramı gənclərimizi Media İnkişaf Agentliyi tərəfindən sertifikatlar təqdim olunacaq və proqramın son 2 həftə ərzində onlar o qazandıqları təcrübəni artıq tətbiq edəcəklər. Çox gözəl. Evet. Biz sizə uğurlar arzulayırıq gənclər. Və mənim sözüm odur ki, ümumiyyətlə, bax, mətbuat və modern birləşəndə belə yaradıcı gənclər ortaya çıxır və əminəm ki, onlar gələcəkdə istər mətbuat sayəsində, ümumiyyətlə, istər ölkənin digər sahələrində öz uğurlarını qazanacaqlar.